ama mutlu olursun. Taktiklerden sıkılırsın, el ele tutuşursun. Hoş geldiniz. Her vaktiniz hayırlı olsun. Hoş gelmişsiniz hamınız. İnşaat Üniversitesi ve İnşaat Koleji. Teşekkür. Maşallah her zaman bize tamaşaçılar, genç istedadlar ve ümumiyyat öz tələbələrini göndərirlər. Təşəkkürümüzü bildirir və bizim burada daimi tamaşaçılarımız da var. Biz sizi də alqışlayırıq, ürəkdən alqışlayırıq. Ekspertlərimizi alqışlayırıq. Xoş gəlmisiniz. Sən də xoş gəldin qızım. Sən də xoş gəldin. Necəsən indi? Yaxşısan? Bir də öpüm səni. Dünən də öpmüşəm, bugün də öpmüşəm, bir də öpüm səni. Bu qızımız bizim Mingəçevirdən gəlib. Allah onu qorusun. Birazdan ətraflı danışacağıq. Dünən proqramımız bitəndə vaxt qalmadı. Çox az bir vaxt oldu. Ona görə də 30 durduq, gözlətdik onu. Çox üzr istəyirəm səndən buna görə. Çünki dünən doğrudan vaxtımız olmadı ki, səndən ətraflı bu haqda söhbət eləyək. Ananla gəldin, deyilmi sən də? Bəli, anamla gəlmişəm. Allah səni qorusun. Ekspertlərimizi təqdim eləyək tamaşaçılarımıza. Hə? Ondan sonra inşallah davam eləyəcəyik. Amma onu söyləyim ki, bizim tamaşaçılarımıza bugün, indi bu sözü deyəcəm, Oktay mənim deyəcək ki, mən gələnə mi qalmışdı sənin bu diskin? Hətta belə. Hətta belə, Oktay mənim. Hətta belə. Təxminən, indi deyəcək, bayaq məndən görüşmüsən, söhbət eləmüsən, başqa bir söhbətlərimiz də oldu Oktay mənim. İndi deyəcək ki, nə oyun oynadın, nə məsələ idi belə, gəh dedin, yox, sizə nə əlaqəsi var, gəh dedin elə, gəh dedin belə, indi diskdən danışırsan. Yox, disk bugün bura gələcək təbii ki, təxminən bir, bəlkə bir 20 ilə yaxındır ki, bu material, görsənmir, görmüyüb heç kim bunu. Burada oturan ekspertlərimizdən söhbət gedir həm də eyni zamanda. Və onu söyləyim ki, o materialın içərisində elə bir şəxs var ki, elə bir materialdır ki, bugün bu burada göstəriləcək. Kimə aid olmasını birazdan aydınlıq gətirəcəyik. Odur ki, diqqətiniz bizimlə sən proqramında olsun. Nələrin baş verəcəyini, nələrin olacağını özünüz, öz gözlərinizlə görəcəksiniz burada. Nə artıq söyləmək, nə əskiltmək istəmirəm məsələlər, amma fakt-faktdır. Bu hadisə 20 il bundan qabaq baş verir. Və bugün burada ətraflı bu haqda danışacağıq, eyni zamanda göstərəcəyik. Çünki bu material əgər bizə gəldi, çatdısa, bu göstərilməlidir. Odur ki, diqqətiniz bizdə olsun. Onun ulduzu bir andaca parladı. O Türkiyəni ayağa qaldırdı. Bu ifaçı Türkiyədə çox məşhurdur. Onu Azərbaycanda da sevirlər. Gözlərinizə inanmayacaqsınız. Türk səhnələrini fəth edən müğənni bugün bizimlə səndə. Hazırda ekspertlərimizi təqdim eləyim sizə əziz tamaşaçılar. Respublikanın əməkdar mədəniyyət işçisi Aşıq Gülarə Azaflı. Xoş gəlmisiniz. Müğənni Sahib İbrahimov. Sahib Qazaqlı da deyirik biz. Respublikanın əməkdar artisti Şamil Süleymanlı. Və Soy Production-un prezidenti Oktay Əliyev. Xoş gəlmisiniz. Əvvəla necəsiniz, nə var, nə yox? Burada çoxdan görmədiyim insanları görürəm. Xoş gəlmisiniz hamınız. Gülarə xanım, xoş gəlmisiniz. Hər birinizi salamlayıram. Necə dəhval ruhiyyə, yaxşıdır? Çox yaxşıdır, çox pozitivdir. Aha. Səni görəndə daha da pozitiv olur. Təşəkkür. Az öncə qapının arxasında Elçin, hansı ki Soy Production-da da siz gözəl tanışsınız, bəli, sizin işçiniz olub, yanınızda yetişibdir, prodüser. Deyirəm ki, bilmirəm nədəndir də, Oktay müəllimin simasını görəndə insanın içərisində bir qəribə bir enerji yaranır. Həqiqətən belədir, ya, mən tam səmiyyətimlə deyirəm, yəni ki, qəribə bir enerji gəlir mənə. Elə bir ki, çalışmaq, işləmək, nəsə eləmək, belə bir stimul yaranır adanda. Bilmirəm nədəndir bu, niyədir bu, indi doğrudan mı belədir, yəni başqa adamlardan mı bunu istəyir, yoxsa yalnız mən istəyirəm onu? Belə enerjim çoxdur da, axşam zariyyatqiyyə vaxtında qoyurlar. Yox, doğrudan deyirəm, tam səmmi deyirəm, Oktay mənim. Həqiqətən, bu bilirsiniz ki, mən xoşlamıram belə boğazda yuxarı danışmaqları. Amma həqiqi deyirəm, yəni ki, bir qəribə bir stimul gəlir. Bir həvəs, bir nəsə belə maraqlı olur adam öz üçündə. Yəni ona görə mən sizə təşəkkür edirəm və gərək tez-tez görüşəm sizlə ki, bu stimulu davam elətdirək. Gülarə xanım, siz necəsiniz? Çox təşəkkür
Təşəkkür edirəm, çox şükür. Min şükür olsun, min şükür olsun. Şamil müəllim. Mən də çox yaxşıyam. Cəmaat bizi qırıb batırırdı ki, Şamil müəllim niyə çağırmışsınız? Şəxsi qərəzliyiniz var. Hə, elədir. Öyrədirsiniz onları, yazırlar bizə, yoxsa? Öyrədirəm, əlimdən gəlir belə şeylər. Amma mən dünənki verilişə görə, qardaşım, sənə təşəkkürümü bildirirəm. Dünənki o möhtəşəm verilişə görə. Dünən telefon mənim qoymadı yatım gecə saat neçəyə qədər. Və Yalçın Rızazadənin fanatları mənə zəng eləyirdilər. Çünki baş fanat mənəm. Mən Yalçın müəllimin əsl fanatıyam və ona görə sənin qarşında bu ağ saçlarımla baş əyirəm ki, sən belə bir böyük sənətkarı gətirmirsən. Onu belə bir bizim əzizimizdə özə baladadaşın iki məhəbbətinin mahnısından oldu. Sənə yox, sənətinə kişinin baş əyirəm. Və deyirəm ki, mən Yalçın müəllim ilk dəfə qara kəmər olub vaxtı ilə karate üzrə. Yalçın müəllimin muğam dəstgahını tamam kəmal oxumağını mən fanatı bilir. Maşın oyuncaqları yığmağını mən bilirəm və bugün sənə üzümü tuturam. Yalçın abi, sənin 100 illiyində sənə bir hədiyyə verəcəyəm. İndidən o hədiyyəni göstərəcəyəm sənə zaurun verilişində. Çünki bütün fanatların nəsə sevdiyi adamlardan nəsə bir yadigar şey götürür icazəsiz. Və dünən onun, əgər siz fikir versəydiniz, burada bir qırmızı dəsmalı var idi. Yalçın abi, axtarma. Uzun illər bundan qabaq sənin itirdiyin o babuşka məndədir. Oğurlamısın? Yox, özü verib. Yadından çıxardım. Özü verib. Nə vaxt təxminən? 20-30 il bundan qabaq. 30 il bundan qabaq. Və mən Yalçın abi, 100 illik yubileyində konsertdə, səhnədə bunu sənə qaytaracağım. Yəni, saxlamaq özü də böyük bir cəsarətdir, həqiqətən. Yəni, bu bir etibardır, həqiqətən də etibardır. Sahib, siz necəsiniz, yaxşısınızmı? Sağ ol, əzizim Zahurcan. Mən də dəyərli ziyalarınızı salamlayıram, tamaşaçılarımızı, çox milyonlu tamaşaçılarımızı salamlayıram. Və Şamil müəllimin bu xoş məramlı sözünə qoşulub, mən də sizə minnətdarlıq edirəm ki, bu gördüyünüz doğrudan da bu imanlı işlərin qarşısında doğrudan da hər kəs baş əyməlidir. Allah sizdən razı olsun inşallah. Yəni, biz verilişimizi aparırıq, nələr baş verirsə verir. Bizə dəstək olan insanlara biz təşəkkürümüzü bildiririk ki, hər dəfə belə köməkli dəstəkli eləyirlər. Və birazdan həqiqətən bayaq söylədiyim o disk məsələsi, bu bir zarafat deyil, bu ciddi bir məsələdir. Və bu burada görsənəndə belə, burada oturan bir insan var, adını çəkməyəcəm. O insan belə, bəlkə ürəyi də gedə bilər hətta. Mən tam səmimi deyirəm, ciddiyyətimlə deyirəm, Oqtay mən. Bəlkə ürəyi də gedə bilər o görüntüdən. Yəni, elə bir məqamdır. Hələ birazdan bura Qazaxdan çox adamlar gələcək. Onları görəcəksiniz. Amma istəyərəm ki, bu qızı çox gözlətməyək, bu balamızı. Adın nə oldu sənin qızım? Məhmədova Xədicə. Xədicə, Mingəçevirdə yaşaymışsan. Bəli, Mingəçevir şəhərindən gəlirəm. Neçə yaşın var sənin? 16. 16 yaşın var. Bu oxumağa həvəs maraq səndə hardandı belə? Lap uşaqlıqdan. Belə televizora baxırdım müğənnilərə, çox həvəslənirdim. Ən çox kimə baxırdın? Röya xanıma. Röya. Bəli. Aha. Ən çox. Sonra mən ən çox vaxtımı əmim qızından keçirmişəm. Özü də studiyadadır hindi. Kimdir əminiz qızı? Balaca qız. Balaca. Hay, xoş gəldin sən də. Sən də xoş gəldin. Hə. Onunla keçirmişəm. Yəni, kağızdan mikrofonlar düzəldirdim onunla. Onunla oynuyordum çox vaxt. Yəni, o veriliş aparırdı, mən oxuyurdum. Helə məndə... Necə eləyirdiniz onu? Gəl bura görüm hələ. Gəl bura görüm, gəl bura görüm. Gəl sən bugün veriliş apar, görüm ondan bərabər. Qoy olsun, baxaq. Gəl bura görüm, qızım. Şəraiti yaradaq, doktorun. Gənclərə şərait yaradırıq da, bir burada otursunlar. Gəl. Gəl, sanki bir veriliş aparırsan və o da sənin qonağındır. Buyur, necə eləyirdiniz onu? Buyur, buyur. Salamla. Buyur, gec. Necə eləyirdin onu? Buyur. Deyirdi salam, əziz və hörmətli. O, qoy öcəsin də. Buyur. Hə, qızım, elə bil heç kimi görmürsən. Hə, hamı gözünü yumsun, hamı studiyada, çox xahiş edirəm. Hamı gözünü yumsun. Burada oturanlar, tamaşaçılar da. Əllərinizi gözünüzə tutun, görək o görüntünü. Hamı yumsun gözünü. Hamı, oturanlar hamısı, xahiş edirəm. Bax, hamı yumdu gözünü. Buyur, qızım. Bax, Gülara xanım da yumur gözlərini, bax. Buyur, indi heç kim səni görmür. Aha.
Həyəcanlandın ama. Həyəcanlandın. Yaxşı, birazdan davam eləyərik o zaman. Mikrofonu qoy sən qızım, mikrofonu qoy. Ya istəyirsən yanında otur eləcə. Hə, buyur, buyur əzizim. Yəni hələ onunla oynayır, marağım artdı artıq oxumağa. Sonra ən çox mənim atam qulaq asırdı mənə. Deyirdi ki, oxu, mən qulaq asım. Oxuyurdum, atamın çox xoşuna gəlirdi. Hamı sonradan dedi ki, səsin çox gözəldir. Mən də artıq buyur, oxu o zaman. Oxumağa başladım. Qulaq asa. Gələk səhər oxuyum. Buyur. Oh, gözlər kimi hər tərəf qara, bu yollar səni aparır hara. Yenə bu səhər günəş nur yerə eylər, bir təzə nağıl başlar dünya oyan. Ey günəş oyan, al əlvan boyan, yoxsa bu dəniz uçar, bir zülmət gecə dəniz qaçar. Gəl ey səhər, gəl ey səhər. Oktay müəllim, yəni Azərbaycanda ilk belə musiqi yarışmalarını təşkil edən insan kimi, Soy Production kimi, onun rəhbəri kimi, yəni müasir dünyanın tələblərinə uyğun standartları ilk qoyan insanlardan biri siz oldunuz. Hansı ki bu yeni ulduz, sonra ardınca gəldi xalq ulduz. İndi maşallah olsun, ulduz yarışmaları formalarını dəyişir, məzmun etibarilə yenə də həmindir. Mən sənə nə deyirəm? Çox yaxşı, mən sənə hə deyirəm. Həqiqətən də çox yaxşı oxudu, çox yaxşı ifa. Əslində, əsas bilirsiniz nədir? Yəni, özü boyda ürəyi var onun. Yəni, bugün musiqisiz, filansız, bu qədər insanın içində xalan qızı ediyorsa, əmisi qızı heç bir kəlmə söz deyə bilmədi, bu uşaq oxudu. Yəni, bu əməlli başlı, yəni səsi də, notu da yerində tutdu. Əhsən sənə eşq olsun. Sən yan ancaq atan üçün yox, hamı üçün oxuya bilərsən. Hamı üçün oxuya bilərsən. Heç bir problem yox. Hə. Sahibsiz nə deyirsiniz? Akapella oxudum və çox kamerni səsi var. Çox həzin könülləri, ruhları, yəni bir diqqətə gətirən gözəl bir kamerni səsi. Çox yumuşaq, həzin. Ana Laylası kimi gözəl bir səsi var. Amma akapella oxumaq da oradan da çox çətindir. Əlbəttə. Gülarə xanım, siz bəyəndiniz mi? Çox gözəl oxudu. Hələ bu özü-özünə oxuyub bunu öyrənib. Müəllim olmayıb da yəqin ki, öyrənir. Hələ müəllimi olsa bunu öyrətsə, bunun üzərində... Mən bura müəllimsizləri dəvət edirəm ancaq. Yəni, heç bir musiqi savadı olmaq. Öz istedadı əladır, çox gözəl. Özdə ki, səs birbaşa adamın qəlbinə daxil olur. Biraz da səsində kövrəklik var. Niskil hardandır bu səsdə belə bu kövrəklik? Nədən gəlir? Amma o vaxtı atamın da yaxşı səsi olub. Sadəcə atam dəyərləndirməyib. Ona da deyiblər ki, yəni oxu, amma atam istəməyib. Nə zamandan baş verdi sənin ağrıların falan? Mən anadan gəlmə iki çanaq, bu çanaq çıxığım var. Sonradan, müəyyən müddətdən sonra onurğa müəlməyə başladım. Skalyoz? Bəli. Getdin mi müalicələrə yoxsa? Bəli, getdim, amma sadəcə müalicələr ağrılarımı azaldırdı. Sonradan dayandırdıq. Bəs indi necə? İndi biraz soyuq olanda olur ağrılarım. Yəni, belə, yayda çox olmur, amma soyuq olanda ağrılarım artır. Biraz artır. Şami müəllim. Bilirsən, Zahur, bu mahnını mən çox istəyirəm. Bu bizim gəncliyimizin mahnısıdır. Və orada bir söz var. Oxuyanların hamısı o sözü düz demir. Bircə bu qızdan başqa. Hansı? Günəş nur yerə, hamısı deyir əylər, amma əslində bir şey, əylər deyirlər, hərə bir söz deyir. Bu qız çox gözəl və o sözü tutub, qızımsan, biz səni çox istəyirik və sənin gözəl səsin var. Arzularından danışdırır bizi. Sən cəsarətli qızsın. Hə? Danış arzularından, istəyin nədir? Arzularım, mən əslində modelyer olmaq istəyirəm. Böyəndə. Özüm üçün çəkirəm bacardıqlarımdan, hətta rəsmə də gedəcəm. Yəni, var mı belə bir şərait mi gəçəvirdə, yəni bəli, gedə biləcəm? Bəli, yazılmışdım, gedəcəm. Aha, inşallah. Yəni,
belə oxumaq da ki, bir həvəsdir, xoşum gəlir, zövq alıram oxumaqdan. Niyə qatılmaq istədin bizim proqrama, niyə gəlmək istədin? Mən baxıram sizin verilişə, bizim nəsən verilişinə, görürdüm ki, müxtəlif rayonlardan müxtəlif bacarıqları olan insanlar gəlir. Mən dedim ki, niyə də mən də getməyim, niyə də mən də bacarığımı göstərməyim və gəldim, qəbul oldum, belə gəldim. Biz sənə hə deyirik, hər zaman səninləyik, hər bir işində. Çox sağ olun. Hər bir işində, inşallah. Çox sağ olun. Gəl səni bir öpün, bağırıma bas. Yaxşı, ağlamaq olmaz. Ağlamaq olmaz, ağlamaq olmaz. Özünü möhkəm tut. Bu hədd demək sənin üçün çox mu önəmli idi? Hə? Niyə? Niyəsinədir? Bu qədər adamın qarşısında oxumamışdım heç vaxt. Tədbirlərdə iştirak eləmişəm. Aha. Amma yəni bu qədər çox, belə canlı efirdə yox, oxumamışam. Bax, gözlərin o qədər gözəl rəngi var ki, yaxından baxdıqca adam çox-çox baxmaq istəyir onlara. Həqiqətən, bu gözlərə ağlamaq yaraşmır. Bu gözlərə gülmək yaraşır, yaxşı mı? Söz verirsən mi? Bəli. Hər zaman güləcəksən. Bəli. Yaxşı mı? Bugünə qədər güclü olmuşam, bundan sonra da heyl olacaq. Sən çox güclüsən, maşallah. Fəranə, nəsə deyirdin mi? Bəli, Zaur bəy, hər kəsi salamlayıram. Anası Məryəm xanım yanındadır və bayaqdan qızı oxuduqca həm sevinir, həm də təəccüblənir. Bilirsiniz nəyə görə təəccüblənir? Deyir, Mingəçevirdə müəllimlər 100 dəfə xahiş edəndən sonra qızım tədbirə çıxır, utanır. Necə oldu ki, mənim qızım indi bax o qədər sərbəst şəkildə çıxır, mahnı oxuyur. Çünki burada Zaur əmisinin yanındadır. Mən də elə dedim, Zaur bəy. Bax, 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 Oktay müəllim. Nədir elə deyil, Oktay müəllim? Ürəklənir də, həmişə. Bütün bölümlərinə baxıram, bizim də sən verilişinə. Çox fəxr edirəm, sevinirəm, Allah hamd olsun ki, yəni bacarıqlı gəncləri dayaq durursunuz, dəstək durursunuz da. Yəni, qüsurlu olsa da, olmasa da, valla çox sevinirəm. Baxın, siz də qızınızın arxasında dayanın, qoyun, davam eləsin sənətini. Oldu, başsa. Ruhlandınız mı siz? Bəli, çox ruhlandım, çox. Bir İnşallah. Də Zaur bəy, aha, Zaur bəy. Bax, o yanında Səlmi deyəsən oturmuşdu, Məryəm xanım elə dedi, əmsi qızı var idi orada. O çox utandı, ona demək istəyirəm ki, qızım utanma, arzulamaqdan utanma. Mən də uşaq vaxtı çox arzuludum jurnalist olmağa, özə bilirsiniz mikrofonu əvəzə nə işlədirdim, həvəng dəstə, o sarımsaq əzəm var. Onu tuturdum, belə deyirdim, hörmətli tamaşaçılar. Hətta tamaşaçılar da deyə bilmirəm, tamaşçılar dedim, çünki çox kiçik idim. O arzun dalınca getdim. Ay Təranə, sən uşaq vaxtı tamaşçılar demisən, indiki aparıcılar var ki, elə tamaşçılar deyə davam eləyir. Yəni, gedin arzunuzun dalınca. Vallahi. Sıxılmayın, sən... çəkinməyin. Qaç mamanın yanına bir öp, bağrına bas onu da, sən də yerinə. Təşəkkür edirik. Allah kömək olsun. Belə insanların arasında istedadlı insanlar çoxdur. Yox, tamam, dünən də nə qədərlər vardı burada, gəlmişdilər, həqiqətən adama stimul verir. Və indi biz dəvət eləyəcəyik Türkiyəni fəth eləmiş bir həmyerlimizi. Canım, görüşdülər artıq. You came to me in that hour of need, when I was so lost, so lonely. You came to me, took my breath away, showed me the right. Və o Türkiyəni fəth elədi və həqiqətən də YouTube-da izlənmə rekordlarını qırdı yerləşdirdiyi gündən sonra və çox qəribə bir hal baş verdi. Onun təxminən 2-3 gün öncə yerləşdirdiyi videosu 600 mindən çox, 700 minə yaxın seyredici, tamaşaçı kütləsi topladı və dünən axşam onu YouTube-dan sildilər. Hə, yəni ki, səhnəyə addımını atdı, xoş gəldin dedilər. Xoş gəldin, qollarını açdılar, dedilər, xoş gəldin. Bəli, gəl, gəl Poladım, gəl, dedilər. Və gəlsin görək bizim Leylamız. Türkiyəni fəth eləyən Leylamız gəlir. Bir balaca anons kimi var, görüntümüz var, dərhal sonra isə studiyamızda olacaq. Anda parladı. O Türkiyəni ayağa qaldırdı.
Bu ifaçı Türkiyədə çox məşhurdur. Onu Azərbaycanda da sevirlər. Gözlərinizə inanmayacaqsınız. Türk səhnələrini fəth edən müğənni bu gün bizimlə səndə. Sən getsin ya yaşantım, bir anım kalmadı. Sən getsin ya. Hoş geldin Leyla. Hoş geldin. Buyur əyləş zəhmət olmasa. Adətən məni görəndə həmişə, tamaşaçı indi bizim hamımızda, ifirdə görənlər canlı-canlı görəndə adətən bu rayonlarda olur. Bir də görsən kimisə evinə çəkilişə gedir, o gün Qazaxda da oldu. Oturmuşam belə, o yaşlı qadınlar, orta yaşlı xanımlar çəyər girir, belə, bir dəyən görürüm Zahur hansıdır. Girsən belə, boy, bu nə cıqqılıymış belə, bu nə balacaymış belə, qərbə belə bir təəssürat olur. O adama doğrudan belə yağ bal kimi yayılır da o rayonda cəmatın o təəssüratı. Əslində səni səhnədə gördük, o boyda səhnədə titrətdin, sənlə belə cılız bir qızmışsan, bap balaca, qapqara bir qız. Mən adətən qızıma qapqara deyəndə xətrinə dəyər, deyir mənə qara qız deməkinən. Hə. İndi sən belə nə belə bap balaca, xırda mırda bir qızmışsan. Xoş gəldin Leyla. Çox sağ olun, xoş gəldi. Təşəkkür edirəm dəvət etdiyinizə görə. Mən təşəkkür edirəm ki, təklifi qəbul elədin, gəldin. Leyla, sən Azərbaycanda əvvəllər bir yarışmalara zada qatıldın mı yoxsa? Yox, qatılmamışam. Heç birisinə? Heç birisinə. Niyə? Vallahi, nə bilim. Gəlin birlikdə izləyək. Oktay müəllim, seyrettiniz siz onu yoxsa yox? Bəli, bəli. Seyrettiniz siz. Burada oturanlar hamı seyretti mi? Hamını seyrettiniz mi? Yoxsa yox? Kim seyretti? Əlini qaldırsın baxım hələ. 3-4 nəfər mi? Sizdə TV8 göstərmir yoxsa ümumiyyətlə baxmırsınız Türk kanallarına? Televizora baxmırıq. O adətən belə olur da. Biz baxmırıq televizora. Birlikdə izləyək həmin o görüntüləri izləyirik hal-hazırda. Bir kez güneş doğmadı, sen gittin ya senden sonra mutluluğum olmadı. Senle geçen günlerimin değerini bilmedim. Özledim teninin kokusunu, özledim, özledim. Sımsıcak nefesini özledim, özledim sohbetini, ağ sesini özledim. Gelmedin gözlemeyim can yoldaşım, gelmedin. Özledim teninin kokusunu, özledim, özledim sımsıcak nefesini. Bap balaca qızımız bütün Münsifər heyətini geriyə döndürdü, özünə döndərdi və Azərbaycana döndərdi deyərdim. Bəli. Biraz da vətənpərvərlik ruhu yataq onun içərisinə. Biz orada bütün Azərbaycandan qatılan yarışmacılar yalnız Azərbaycanı təmsil eləyirik. Sənə bir şey deyim mi? Məsələn, o yarışmaya qatılan 2 nəfər var ki, çox ürəyimcədir. Və əminəm ki, ən yüksək yerlərə qədər gələcəksən və sənə bəs yerə dəvət eləmədik, çünki ən ürəyimə yağ bal kimi yatanlardan sən oldun. Və qısaca reklamlarımız var, reklamlardan dərhal sonra ta Qazaxda gedib gördüyümüz dəhşətli bir hadisə. Bunu birazdan burada təqdim edəcək və gözünüzün qarşısında baş verəcək. Yəni, bax buradaca, münsiflərin, tamaşaçıların, bizə baxan milyonlarla insanların gözünün qarşısında baş verəcək bu hadisə. Və disk, birazdan o diski də studiyaya gətizdirəcəm. Və bugün sizə söz verirəm. Bugün burada o diskin içərisində olanlar göstəriləcək. Sabaha qalmayacaq.
Ola bilməz bu. Tamaşaçılar, bax, Qazaqda diqqətimizi çəkən məqamlardan biri də bax bu oldu. Bu insan bugün studiyamızda olacaq. Və burada sizin gözünüzün qarşısında bütün bu baş verənlərin hamısını görəcəksiniz. Və eyni zamanda bir daha söylüyürəm ki, həmin o disk ki var, bugün burada o diskin içindəkilər də göstəriləcək. Və burada əyləşən bizim dəyərli münsiflərimizdən birinə aiddir. Onu söylüyürəm. Və çox təsirlənəcək, əminəm buna. Onu təsirləndirməkdən ötürü yox, sadəcə olaraq onun bu diskdən xəbəri olmadığı üçün bir sürpriz olaraq bugün burada onu təqdim eləyəcək. Leylacan, oxudun, nə gözəl, onlar üçün oxudun, indi də bizim üçün oxu da. Oxuyum da. Oxu. Öz musiqilərimizdən. Hansından ürəyin istəyir? Bir balaca bir özümü ifa etdiyim bir musiqini ifa etmək istəyirəm. Tahir Əkbərin Sözləri Bəxtiyar Vahabzadəyə. Amin. Ha, buyur. Ay, nə gözəl. Onu Tanrım adına açılıp ellerimiz, severek önümüzü sana verdik sana biz. Sana her şükrenesin açılan dillerimiz, bize rahmet ersin. Acımış günlerimiz, amin, amin. İlahi, amin. Sana hey şükrenesin. Açılan dillerimiz, bize rahmet ersin. Acımış günlerimiz, amin, amin, ilahi, amin, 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 ilahi, amin. Çox sağ olun. Mən yeri gəlmişkən buradan Tahir Əkbərə can sağlığı arzuluyuram. Bu saat xəstə yatağındadır bildiyim qədərilə və can sağlığı arzulayaq. Doğrudan da dəyərli bəstəkarımızdır və son dövrlər bu bəstəkarlar silsiləsinin ən son, deyək ki, ən dəyərli bəstəkarlarındandır və Allahdan can sağlığı arzulayaq. Çünki həqiqətən də elə insanlar var ki, dünən burada Yalçın müəllim utandı, çəkindi çox şeyləri deməyə. Çünki abrına qısıldı, oktaməm. Yəni, çox şey deyə bilmir. Ki, mən ona nələr lazımdır, nələr ehtiyacdır. Təəssüflər olsun ki, elə abr həyalı sənətkarlarımız var ki, gedib deyə bilmirlər də. Mən dünənlərim söylədim bunu və bugün də söylüyürəm. Mən elə gər ki, onlara diqqət və qayğını göstərmək lazımdır, əsirgəmək lazım deyil məncə. Siz necə düşünürsünüz? Təbii, bilsin də təbii, onlar barmaq sayınandılar. Yəni, çox azdılar və belə bir söz var. İstedadını qorumaq lazımdır. Olsa istedadsız yolu tapıb gedib işini görəcəkdir. Yəni bu insanlar, yəni gördükləri, bugünə kimin yaşadıqları elə bir tərbiyə var ki, onunla siz dediyiniz kimi gedib nələrisə, kimlərdənsə nəsə istəyə bilməzlər. Təbii dövlətimiz tərəfdən onlara qayğı var, onlara təqaüd də verilir və s. və ilax. Yəni bunların hamısı var. Amma yenə onlar istədin, istəmədin, hansısa bir qayğını gözləyirlər. Yəni umurlar və hər birimizin borcudur. Necə ki, sən dünən onları, onu məhz efirə gətirdin. Bu, sənin bir vətəndaş borcundur. Bir neçə illərdir onu bir sənətkar kimi qiymətləndirdi. Eləcə də hər birimizin borcudur ki, öz sahəmizdə hər hansı bir kömək deməzdim, dayaq durmaq. Çünki... Oktaməm, belə olsaydı məsəl üçün deyirəm, bir fikirdə də qəfil beynimə gəldin. Bilmirəm, bu nə dərəcədə doğru qarşılanar yoxsa yox. Belə olsaydı olmazdım ki, məsələn, bax deyək ki, elə sahənin insanları var ki, sırf statuslarına görə, adlarına görə, dövlətin verdiyi onlara o mükafatlara görə və yaş həddinə görə onlar artıq sığortalanardılar. Məsələn, deyə həm tibbi sığortaları olardı ki, məsələn, bu sənətkar əgər xalq artistisə, şöhrət ordenlidirsə və artıq müəyyən bir yaş dövrünü keçibsə, məsələn, deyə insan yaşlaşdıqca xəstəlikləri qalxır. Elə sənətkarlar var ki, onlar 2 dəqiqədən bir toya aparmırlar. Məsələn, deyə Yalçın Rzazadəni toya dəvət bilmirəm,
Yəni fəxri qonaq kimi mən dəvət eləyərəm. Mən arzulayaram ki, o mənim toyumda otursun. Amma Yalçın Rzazadə toy müğənnisi deyil ki, o gəlsin başdan ayağa hansısa bir toya aparsın. Ya da yoxsa yox. Məs bu statuslu adamlara bir sığortalar ayrılsın ki, məsələn bu bilsin ki, artıq bunun həyatı sığortalandı. Ən ağır xəstəliklərdə belə, ən böyük belə dərdlərdə belə bu gedəcək hər hansı bir sığortası ilə qapını döyəcək, xəstəxananı deyəcək, mənim dövlətdən sığortam var, tibbi sığortam var deyə. Yəni gözəl olmazdı mı bu? Yəni onu fikirləşirsin hansı meyarlara görə? Təbii ki, Milli Məclisdə sığorta haqqında, tibbi sığorta haqqında artıq neçə ildir bu haqda müzakirələr gedir və nəticə olacaqdır. Amma mən sizə bir şey deyim, bu qanuni. Amma qanundan kənar mən bildiklərimi deyirəm ha. Bir çox sənətkarları tanıyıram ki, bir çox belə həm dövlət, həm də özəl klinikalarda müalicə olunurlar. Onlardan ya çoxsundan pul almırlar. Ya da ki, çox az bir faizdən onlara eləyirlər. Yəni, bunu həmin o klinikanın rəhbərləri də dövlət xəstəxanaları, qospitalları da yəni bunları eləyirlər. Yəni, mən bunu şahidiyəm. Bir neçə nəfər mən belə tanıyıram. Yəni, var elə insanlar, amma bu da ki, bu da bir siz o qeyri-qanunlu olmağa artıq o klinikanın rəhbərliyinin vicdanına bağlıdır. Və eyni zamanda sənətə və həmin sənətkarı olan hörmətindən və diqqətindən asılıdır. Əgər bir klinikanın rəhbəri bir sənətkarı sevməsə, vay onun halına da belə gəlib çıxır. Amma onun əlində axı məcburiyyət olsa, artıq biləcək ki, bu adam mütləqdir bunu etmək. Bəli. Yəni, mənim zövqümə bağlı olmayacaq artıq. Yəni, zövqünə bağlı olmayacaq. Eləcan, böyük sənətkarların belə həyat tərzini görəndə sənətə gəlmək, səhnəyə gəlmək həvəsin azalır, yoxsa? Həvəsin azalır, yoxsa yox? Həvəs, musiqini sevirəm, sözün açığın. Burada mən heç bir şey gizlətməyəcəm, amma sənətdə o qədər çirkinliklər görürük ki, valla həvəsdən düşür adam. Ona görə... Nə tez qızım, sən hələ təzə gəldin, hələ addımlarını təzə-təzə atırsan. Bəli, çoxdankı arzum idi, amma nə bilim, çox vaxt adam həvəsdən düşür. Mən çox həvəsdən düşmüşəm bu sənətdə, mən çoxdandır bu sənətdəyəm, amma ki, bir neçə dəfə artıq həvəsdən düşmüşəm. Bütün təsirlərini yarım qoydun, Bülbüldə oxudun, yarım qoydun, Moskvaya getdin, yarım qoydun, oradan gəldin, yarım çıx. İndi O Səs Türkiyə gedəcəksən, o da mı yarımçıq qalacaq? Yox, yox, yox. Hər şey yarımçıq mı olacaq? Çünki o, çox arzulayırdım. O veriliş 5 ildir artıq mən biləm efirdə gedir. O veriliş gedəndən də hər zaman deyirdim ki, ayala, bir dəfə istəyərdim orada olmaq, sadəcə bir dəfə. Ondan qabaq amma bir yarışma oldu və qazanan Türkiyədə. Orada mən ikinci yeri tutdum, yəni elə bu ildə olmuşdu. Yəni, bizim Elnur O Səs Türkiyədə birinci olandan sonra bizim veriliş başladı həmən o ərəfədə. Orada da ikinci oldun. Orada da ikinci oldun. Zemfira da ora gəlmişdi amma. Bəli, orada da Zemfira da var. Zemfira neçənci yer tutdu? Zemfira pul götürdü oradan. Pul götürdü. Hə. Ağıllı adamdır, bax. Bax! Sənə nə qaldı axırda? Mən heç nə götürmədim, elə-belə ki. Lazım idi sənə ikinci yer? Nə qədər pul götürdü oradan? Yadımdan çıxıb valla. Onların 15 min TL. 15 min, təxminən bir 10 min... 7 min, 8 min. 8 min, 9 min manat. Düzünü valla o elədi. Ən yaxşısını eləyib, halal olsun qız sənə. Valla halal olsun. Əsər. Zarcan, mən Leyla qızımızın uğuruna çox sevinirəm. Leylanı mən lap balaca vaxtından tanıram. Çünki Tahirə anası, Tahirə xanım mənim tələbə yoldaşım olub. Burada oturub tanısı da. Burada indi görüşərəm. Leyla qızımızı mən lap 2-3 yaşından tanıyıram. Tahirə həmişə sinifə gətirirdi, onu məktəbə gətirirdi. O vaxtdan bəri görməmişsən Tahirəni? Yox, o vaxtdan xeyli neçə illərdir mən Tahirəni görmüşəm. Təxminən neçə ildir? Çox olar, 20 il. Bu oyunda gəlsin bura görüşün. Görüşərik inşallah. Gəlsin bura Tahirə. Leyla qızımıza uğurlar arzu edirəm və uğurlarına sevinirəm. Tahirə xanım, gəlin bura zəhmət olmasa görüşün sahibinə. Təxminən bir 20 ilə yaxın var. Haradasa 20 il olar. 20 ildir ki görüşmürlər. Nə gözəl, savaba batdıq, bax. Proqramın içərisində savaba batdıq əməlli başdı. Gəlin Tahirə, gəlin. Sahib gəldi, bax. Gəlin bura Tahirə xanım, gəlin. Üçünə gəlmişəm, sən ey gözü bənişəm. Siz də oxuyurdunuz. İndi oxumursunuz. Heç. Yox. Bir bağlaca bizim üçün. Xahiş etsək. Hə? Xahiş edək. Çoxdan da oxumur. Oxumayacaq. Deyirsən, səndən yaxşı oxuyar, hə? Ona görə. Yox, valla. O elə öz istəyidir ki, mən bu sənətdə addımlayım. Hətta biz, mama mən bu sənətə gəlməyimin nə toya görə, nə başqa bir şey. Ancaq
hansısa bir sənət... Niyə yalan danışsan, dünən Şamaxıda toydan gəlmirsə, hə? O heç, hə? Bənə heç. Yəni, onun istəyin deyirəm. Nə toya görə deyirsən, dünən Şamaxıda toyda olmuşsan. Adam yalan danışmaz. Yox. Bu sənətə gələnlərin hamısının ən böyük məqsədi... Təbii ki, orca artıq bizim işimizdir. ...toylara getmək və oradan qazançdır. Bu da normaldır. Çünki diss satmaqla, konsert verməklə o gəlirləri əldə etmək mümkün deyil. Bu realdır. O zamanlardan... O vaxtları biz o şeyi fikirləşmirdik. Yəni, sənəti sevdiyimiz üçün... Yəni, bu sənətə... Hətta mən deyim ki, bu saat Türkiyədə o yarışmalara gedənlərin böyük əksəriyyəti də... Azərbaycanda o toy biznesində bilirsən harada çıxmışdı bu, filan kəsdiyə, filan yerdə çıxıbdı. Bunun qiyməti qalxmalıdır, bir 3000, 5000-ə gəlib çıxmalıdır deyirlər. Hələ ilə, yoxsa, toy, bax, ora çıxmazdan qabaq neçəyə gedərdin toya, nə qədər məbləq alardın, belə Allah. Soruşmaq eyib çıxmasın və indi nə deyirsən o insanlara? Yəni, məbləq... Yox, mən demirəm vaxt... məbləq açıqlı. Yox, yəni, bir dəyişiklik olub mu? Dəyişiklik, valla, mən elə, elə toy olub ki, o qədər insanı hə, istəmişik, valla, havaya da qeydib oxumuşam. Sənin musiqi savadın yoxdur. Yox, yoxdur. Demək olar, bir il Arif müəllimin sinifində oxumuşam, ondan qabaq da Sevinç Sarıyeva mənə dərs deyib muğamda. Bizim Sevinç xanım? Bəli, bəli. Nə gözəl. Bir dənə də bir şey üzümüzüm elə bizə. Amma gözəldir səsi. Baxın, hələ müəllimi olsaydı nə qədər gözəl olardı. Mütləq və mütləq davam etdirmişsiniz. Mütləqdir məncədə. Evdə anası məşğul olur, Tahirə xanım məşğul olur. Mən bir də ifa eləməşdən əvvəl bir şey deyim. Yəni, mən hiss edirəm ki, yəni, uşaq vaxtından türk musiqisinə çox alüdə olubdur. Və ən sevdiyi də Sibelcan olubdur. Bayaq ki, mahnı da elə Sibelcan kimin oxudu? Yəni, nə oxusa da Sibelcan kimin oxuyacaqdı? Yəni, mən özünü görmək istəyirəm və mənə belə gəlir ki, Türkiyə yaxşı elib gedirsiniz və mən görürəm ki, Türkiyə o səs Türkiyədə təxminən bir 70-80% Nizar onların hamısını tanıyır. Yeni Ulduzun iştirakçıları və yaxud vəsairə və yaxırdı. Yəni, orada çalışın elə deyin ki, yəni, onlar da onu sevirlər ki, sən özün kimin oxuyasın. Yəni, Azərbaycan boğazları ilə oxusan, sən oranı əməlli başlı fəth edəcəksən. Oqtay məlum, orada jürlərin biri dedi ki, üzr istəyirəm qızım deyilə. Oqtay məlum, orada jürlərin biri dedi ki, bu Azərbaycanda dedi, nədir ki, bu belə boğazlarında sanki bir... Yalnız sizdə olur. Həldir, bizdə olur o. Xırdalığı zəngulanı dedi. Biz də onu eləmirik. Biz də onu eləmirik. Elə mən onu elədiyim üçün o sözü mənə dedilər ki... Leyla onu elədi, ona görə yəni, o ancaq deyir, o deyir, sizdə bir şey olur o qırtlaqda, deyir, o ancaq deyir, sizdən çıxır o. Aha. Yəni, dedi, həm də dedi ki, biz Azərbaycanlı yarışmacıdan bu musiqini dinləməmişdik və bizə çox maraqlı bir dat dedi, gəldi. Həm də nostalji datdıq, o musiqi atır nostalji. Yəni, bilirsiniz, amma elə mahnıları oxumaq çox təhlükəlidir. Niyə? Bəli. Çünki onlar möhürlənmiş ifalar var. Bəli. Onu avtomatik olaraq müqayisə eləyirlər. Orada bir bağlaca o edilən xallardan aşağı düşdün, ya yuxarı getdinsə, yanlış elədinsə, həmin dəqiqə çönməz adam. Yəni ki, ona qulaq asmazdır. Düzdür, orada demişdir. Ona görə də o mahnıları oxumaq təhlükəlidir. Əzbərlənmiş, 7-dən 77-yə hamının bildiyi mahnını oxumaq çox təhlükəlidir. Əslində belə bir mahnını seçməyin təhlükəli idi, amma uğur qazandı. Mən seçməmişdim. Kim seçmişdi? O, orada seçmişdi. Özəri təqdim elədilər ki, bunu oxuyacaqsan. Orada siyahı verirlər, biz yazırıq mahnıları və onlar hansı musiqini seçirlərsə, biz onu ifa edirik. Aha. Yəni, orada nə gözəldir, görürsən, hətta gedən insanlara təqdim edirlər ki, bunu oxumalısan, türkçə oxumalısan. Bəli, elə bir şey var. Azərbaycanca oxumaq lazımdır. Buyur. Gəlmişəm otağına, oyadam səni, qara girəm, oyadam səni. Nə gözəl xəlq eləyib, yaradan səni, qara girəm, yaradan səni. Götürüb mən qaçaram aradan səni, qara girəm aradan səni. Götürüb mən qaçaram aradan səni, qara girəm aradan səni. Qızıl güləsdi, səbrimi kəsdi. Qızıl güləsdi,
səbrim kəsti, sil gözün yaşın, qara giləm, ağlama bəs deyir. Sil gözün yaşın, qara giləm, ağlama bəs deyir. Bacarmaz ki onu. Hər halda onu bacaranlar buradadır da, Azərbaycandadır. Bacarmaz. Hər birinə çox sağ olun. Bizim iştirakçılarımız həqiqətən bu il çox yaxşı iştirakçılarımız var. 6-7 Azərbaycanlı iştirakçı var orada. Hardasa təxminən var. 6 təxminən var. Onların arasında önə çıxacağına əminsən yoxsa yox? İnşallah, qismət. İnşallah. Bəli. Sənə uğurlar arzuluyoruz. Çox sağ ol. Can sağlığı arzuluyoruz. Uğurların bol olsun. Fəxr etdik, gurur duyduq. Harda olsan, necə olsan, Azərbaycanımızı təmsil edirsən, istənilən bir halda. Ən əsası odur. Ən əsası da budur. Təşəkkür edirik sənə, uğurlar arzuluyuruq. Bəzi tamaşaçılar, onu söyləyim ki, birazdan studiyamızda Qazaxdan gördüyümüz o dəhşətli hadisənin görüntülərini və eyni zamanda canlı-canlı burada nə qədər insan əyləşib. Təxminən bir 40 nəfər tamaşaçımız var, 4 nəfər müsifimiz var, yaradcı heyətimiz var. Baxın, sizin gözünüzün qarşısında baş verəcək bu. Buna hazır olun. Elə hazır olun ki, həyəcanınız, qorxunuz olmasın. Hə, yəni aranızdan bir nəfəri də seçə bilərik bunun üçün. Elə bir insanı seçəcəyik ki... Öktan mənim, təsəvvür edirsiniz də yəni. Mən söhbət elədim yerdən. Sağ ol. Yəni, sakit ol, anonsu ver, sonra reklamlara keç də. Yaxşı. Bəli, tamaşaçılar, davam edirik və yer gəlmişkən bir anonsu da eləyim sizin üçün. Həftənin cümərtəsi, yəni şənbə günü, 6-cı gün bizim bu stil mənim yarışması efirdə olacaq. Bilirsiniz ki, TV8-lə, bayaq Leyla buradaydı, o yarışma da TV8-lə gedir və bizim də TV8-lə bir müqaviləmiz var kanalla, Acun Media ilə. Maraqlı, çox belə Türkiyədə sevilən və izlənilən bir yarışma var Oktay müəllim və o yarışmanı inşallah ikinci bölümü artıq həftənin cümə günü, cümə ertəsi, yəni şənbə günü 6-cı gün efirdə olacaq. Mütləq izləyərsiniz saat 17:00-da. Zaurun vaxtında. Bu saat zaurun vaxtında, yəni bunun möhürlənib də artıq, neçə ildir artıq görür. Və istəyirəm, Qazaxa getdik, Qazaxda çox maraqlı insanlarla rastlaşdıq. Həqiqətən də biz Oktay bəndə söhbət edəndə dedik ki, mənim Qazaxa nə adiyyətim var? Əslində, burada oturan adamlardan bir tək sahib yerli Qazaxlıdır. Amma sizin Qazaxla bilavasitə adətiniz var. Bəli, çox böyük əlaqəm var və ola bilər ki, sahibdən daha çox nələrsə mən bilirəm Qazaq haqqında. Hətta. Onda irəliyən dəqiqələrdə sahibin bütün paxırları açılıb töküləcək. Çox çox isti ailən var həqiqətən də. Şanım mənim, inanın, çox gözəl ailəsi var. Çox belə müsbət, yaxşı bir qaynanan var. Allah canını sağ eləsin. Öptüm, qucaqladım, halallıq ver. Və onlar hamısı sizi evladı kimi hamı çox istəyir. Hə, bütün evlərə gedəndə hamı cavan gəlinlər sizi qardaşı kimi, ağbirçəklər, ağsaqqalar, oğlu kimi hamı bağına basır. Elədir. Və təsəvvür eləyin ki, mən orada olanda gördüm ki, nəsə biraz belə incikdir qaynanan. Hə.
Yox, səndən yox, məndən incib sən demə. Deyir, nətər olur bu axı adam çəkilişdə biraz yorulursan, gərgin olursan. Deyir, nətər olur bu televizorda o yaşlı insanlar bağrına basır, canımsan deyir, öpür, qucaqlayır, heç məyə eləmədi. Nəysə. Sonra dedim ki, yaxşı, gəl səni də öpüm. Öptüm, qucaqladım, bağrıma bastım. Doğrudan da çox isti bir münasibət, çox səmimi. Özü də sən demə, ailələrində hamı müəllim. BBC qızları, MC qızları, dayısı oğlanları, hamısı müəllimlərdir. Ziyalı çox ziyalı bir ailə, həqiqətən də çox kübar, çox mədəni, çox mərifətli, sözünü, yerini bilən bir ailə. Nə gözəl, birazdan gələcək oradan, sənə ismarıcılar var, o da gələcək. Və hal-hazırda isə istəyirəm studiyaya dəvət eləyim. Qazaqda çox xoşumuza gələn bir aşıq vardı və burada Qazaqda bizim yarışmanın, tanıdım səni yarışmasının dağın başından gedib tapı versiyaya gətirdiyimiz bir istedadı vardı. İndi də Azərbaycanın səsindədir o. Və biz bununla da qürur duyuruq ki, belə möhtəbər yarışmalarda palçığına biz batırıq. Yəni, gözəlliyini də datsınlar. Nə gözəl. Gəlsinlər bizim o iştirakçılar. Bəli, cəfasını biz çəkərik, səfasını görərlər. Amma ən əsası odur ki, biz bunu cəmaat üçün təqdim elədik. Axtardıq, araşdırdıq, heç də peşman deyilik. Yəni, o palçığa batmaqlara. Gəlsinlər. Xoş gəldin Ozan, xoş gəldin. Xoş gəldin Samir. Gəlin, əyləşin. Gəlin, görək, gəlin, əyləşin, bir söhbət eləyək sizlə, ondan sonra keçərsiniz. Xoş gəldiniz Ozan. Ozan, Azərbaycan səsində də sən varsan. Bəli, Səs Azərbaycan yarışmasında doğma kanalımız, Astara kanalımız. Sən varsan. Nə yaxşı, necə oldu getdin seçimlərə, necə oldu seçildin, indi kimin komandasındasın? Əvvəla hər kəsin axşamı xeyir olsun. Mən sizə öz təşəkkürümü bildirəm Zahir müəllim. Mən heç vaxt unutmamışam, sizin mənə böyük köməyiniz olub hər zaman. Vaxt olub siz məni seçmisiniz və 10 dəqiqə keçib üstündən dəvət eləmişsiniz, hansısa bir məkanda çəkiliş olacaq. Mənim hətta pulum olmayıb belə o məkana getməyə, qonşunu döymüşük ki, mümkünsə mənə aparın, çatdırın o məkana. Yəni, mənə çox dəstək olmuşsunuz. Bu günləri mənim uğurlarımın səbəbkarı sizsiz. Çox sağ olun. Mən heç zaman unutmuram. Əstəğfurullah. Var olun. Allah sizdən razı olsun. Əstəğfurullah. Bəli, qaldı ki, Səs Azərbaycan yarışmasına mən... Bildim, bəlkə bilirsiniz, bilmirsiniz. Mən əsrəkdən, hər bir xidmətdən gəldim yayda. Müəllim dedi ki, bəs belə bir yarışma var, qatıl ora. Belə qatıldım, hər şey yaxşı, kimin uğurludur. Komandasındasan? Mən Mübariz müəllim Tağıyevin komandasındayım. Maşallah. Buradan salamlayırıq Mübariz müəllim. Allah ona can sağlığı versin. Allah sizdən də versin. Səncə çox irəlilərə gedə biləcəksəm, yox səndən də belə ərdalar var? Təbii ki, hər birinin özünə görə öz gözəllikləri var, hər şey superdir. Qəşəng, məndən də güzlülər var hətta. Hər şey yaxşıdır. İnşallah. Siz sağ olun. Bir gəlişmə varmı, bir inkişaf varmı səndə? Təbii ki, çox var. İnşallah, indi qulaq asacağıq, sənə də qulaq asacağıq. Sazla bir improvizə eləyə bilərsiniz. Sazla da var, bəli, sazla da var. Samir eləyə biləcəksiniz. Samir qardaş. Samir, sən də xoş gəldin. Çox sağ olun, Zahir müəllim. Mən də hər kəsi salamlayıram. Sizə öz təşəkkürümü bildirirəm ki, bizi siz gözəl verişinizə dəvət eləmişsiniz. Allah var eləsin sizləri. Təşəkkür eləyirəm. Samir də Qazaxda tanıyırsanmı Samiri? Çox yaxşı tanıyıram. Samirin atası Cəlal mənim də tanıyıram. Esteri idman ustasıdır. Çox adlı sanlı bir idman. Ümumiyyətlə idmançılar nəslidir. Samir gəlir. Əmsi, atası Esteri idman ustası. Yaxşı güləkçilərdir. Mənim müəllimim olublar balaca vaxtı. Nə gözəl. Samir də çox qabiliyyətli bir gəncdir. Mənim qardaşım olur. Romanla dostdurlar. Onlar çox özü də Samir də çox istedadlı. Oh, demə, sizə bir qohumluğu çatmır. Şamil müəllim, siz öləcə? Valla, mən bir iki gün ayın 9-unda Qazaxda idim. Belə məhdəl qalmışam ki. Deməli, Qazaxda bütün kinoteatrlar, bütün rayonlarda demək olar ki, bağlı vəziyyətdədir. Əziz müəllim adında birisi kinoteatrı bugünə qədər saxlayıb, işləyir və bizə hələ özündən təzə bir kiçik zal da düzəldib. Və biz Mədəniyyət Nazirliyi olaraq getdik orada, ilk filmin premierasını orada nazirin əmrinlə görsətdik. Məhdəl qaldıq ki, nəinki kinoteatr işləyir,
Hətta özlərindən biri zal da düzəldiblər, afişalı zatdır. Maşallah. Və mən bu Qazaq rayonunun Qazaq elə belə bilməyin, sənət bəli. Sevər. Yəqin ki, o düz deyirlər də, vurğun keçib bu yerlə. Oqtay müəllimin atası da uzun illər Qazaqda, teatrda aktyor kimi fəaliyyət göstəribdir. Direktor kimi, aktyor kimi ilk teatr açılanda. Fidadi müəllim, alqışlayırıq burada və salamlayırıq. Sağ olun. Qalcan. Mən bir haşiyə çıxırım. Demək, bu 70-80-ci illərdə Ozanın atası çox populyar idi. Yəni, elədir mi? Mikrofonu götürürüm. Yəni... Mən deyirəm də nəsə bilməlisiniz. Yox, mümkün deyil. Mən belə tanışdığım yoxdur, bəlkə də üz-üzə gəlsək tanımam. Amma o kasetlər var, kasetalar. Aha. Həmin o kasetalar dövründə deməli... Ümrü kaset. Niyaməddin Musayev, Baloğlan Əşrafov, belə deyək, və... Şəhadət Ömərov, Gürcəlan Sanlısı. Və atasının, deməli... Babam. Babamdır, hə? Anamın atası, bəli. Babasıdır. Şəhadət Ömərov babasıdır. Bəli. Deməli, Qırmızı Körpüdən, Üzü Borçalıya, oradan da düz Gəncəyə qədər ən populyar adam idi. Maşallah. Ən gözə sənətkar olur, Zarcan. Baban saldı mı? Bəli, Şanaz xanım Aşmova ilə bir yerdə işləyirlər hal-hazırda. Hətta üzr istəyirəm. Sahib müəllim mənim anamın sinif yoldaşı olub. Mən bilirəm. Sən bütün sinif yoldaşlarına... Zarcan, bir söz deyim sizə. Ozanın babası Şəhadət Ömərov Respublika əməkdar artistidir. Bizim Qazaq Mədəniyyət Evinin direktoru olub. Sonra Göygöl ansamblında Şanaz xanımla, Fikrət müəllimlə çalışıb. Çox yüksək diapazona malik olan bir sənətkarımız olur. Elə bizim ustadımızdır. Və bir gün gərək dəvət edeyim Şəhadət babanı. İnşallah. İnşallah. Qazaq Aksafa zonasında ilk dəfə əməkdar artistinin məhz Oqtay müəllimin atası Vidadi müəllim 1978-ci ildə ilk əməkdar artisti Oqtay müəllimin atası Vidadi müəllim Əliyev alıbdır. Sonra baba müəllim Karim müəllim. Çox dəyərli aktyorumuz. Həqiqətən də çox istəyirəm xətrini. Atanız da deyə demirəm, amma həqiqətən bilirəm, bilirəm. Doğrudan çox istəyirəm. Çox sağ olun. Mənim də ki, əmimdir. Sağ olun. Orada bilmirəm, bu bilərəkdən baş verir bugün bu şeylərin hamısı. Qazaqda deyəsən bir dənə məktəb olub. Hamı orada oldu. Sahib də, o da, o birisi də, hamısı da. Və indi keçək, ikiniz də keçin mikrofonun arxasına zəhmət olmasa. Bir ifadə edək, sonra bir yerdə nəsə bir şey. Yəni, bir məşq etdiniz mi bir yerdə nəsə olacağını? Ekspromda onda bizdə mahnılar, amma ki, hər şey yaxşıdır, inşallah görəsiniz. İnşallah, keçək ora zəhmət olmasa. Və alqışlayaq onları ürəkdən. Bizim o sponsorları məhsullarından gətir, bunlar yenə zəifləyiblər, alqışlaya bilmirlər. Nəsə verməlisən ki, yaxşı olsun, hər şey başqa cürə mümkün deyil. Ozan. Hacım. Canın ağrımasın, başda görək atın. Biz ilk öncə bir Qazağa bir salam verək mümkünsə? Ha, Qazağa salam verin, Azərbaycana salam verin, hara istəyirsiniz salam verin. Çox maraqlı, sazla akustik gitara necə olacaq? Dilaş dəlli sazım Şirvan əlindən Dur gidək Qazağa bir salam verək, salam verək, ay dərdin alma mənə. Dilaş dəlli sazım Şirvan elindən Dilaş dəlli sazım Şirvan elindən Dur gidək Qazağa Sən 90 Samir. Sən 90. Cıdır düzündə gözəl qarama bir salam verək. Dur gedə qazağa bir salam verək. Qarama bir salam verək. Dur gedə qazağa bir salam verək. Gülara xanım nəsə biraz narahat oldu, hə? Sazlamasına görə, qarışdığına görə aləm bir-birinə. Göyəzən dağının gəzək zirvəsin Pambıqlı çöllərin sabah sərcəsin Pambıqlı çöllərin sabah sərcəsin Asaq söz mədan şehir süfrəsin Sahib Asaq söz mədan şehir süfrəsin Hər elə oymana bir salam verək Hər elə oymana
Yəni biraz mənim səsimdə problemim var, ona görə mən oxuya bilmədim, amma oxuyanam. A qardaş, sən aşıqsan, səsində niyə problem olmalıdır? Sən bilirəm mükəmməl barmaqları var onun, gözəl. Bir şeylər ifa elə hələ, bir qısa bir şey. Bir Naxçıvanın havası, o köhtədir mi yoxsa? Baş yerləməyə bax, bayaqına bax. Həmin dəqiqə solu. Verərsən Gülarə xanım ifa eləyəcək. Var, var, mikrofon var. Samircan, oxumağa bir ayaq ver, Gülarə xanım ifa eləsin. Azaflı yadigarı. Yaşa. Yaşa azaflı yadigarı. Ehdi peyman ey sadakatına ay eşkine. Armaynan ay saçlarım. Amandı boy boy boy. Yamandı. Azaflı dubeytisinə keç, biraz azaflı dubeytisinə keç. Hə, kökü dəyişmək lazımdır. Ozan, sənə doğrudan uğurlar arzuluyuram. Çox sağ olun. Hər zaman zirvələrdə ol. Çox sağ çalış, olun. Üzərində də çalış hər zaman. Çünki sənin üzərində çalışmağın, yəni daha mükəmməl olmağın bizim də baş ucalığımızdır. Ən azı az da olsa üstündə zəhmətimiz var. Ona görə də bizim də başımıza heç vaxt aşağı eləmə. Həmişə yüksəkdə ol, Ozan. Mən istəyirəm, Zahir müəllim. Çox sağ olun. Mən hər zaman demişəm, yenə də deyirəm, vallahi sizin mənim üzərimdə çox böyük əməyiniz olub. Estağfurullah. Nəinki sizin, Faik müəllimin, bu ATV-nin kollektivi böyük mənə çox dəstək olub. Hər zaman hörmətli olasınız, öpürəm sizi, var olun. Təşəkkür edirəm, çox sağ olun. Ozan alqışlayırıq, alqışlarla. Samir, səni də birazdan dəvət eləyəcəyik, yaxşı. Gözləmə otağına yola salırıq. Və indi istəyirəm ki, bu şəkildə bir yaxından baxasınız. Toxuna bilərsiniz, qorxma. Çap, sən də bax. Nədir bu, bilirsiniz kənardan baxın. Çikdi, masaya dırmaşıb, hə? Nəsə boş qabın içərisində axtarır. Sizcə bu nə ilə çəkilə bilər? O yandırılıbdır. Yox, yandırılmıyor. Şaman yox deyir. Yandırılmıyor. Oktay mən. O ya şaman hissidir, dərin hissi üzərində. Yəni bu belə bir şeydir, yəni hiss. Nəsə, yalnız bir şeylə çəkilir bu. Boya deyil. Çox dəyərli bir rəssam var ki, hansı ki, bu insan Qazaxda, ucqar bir kənddə əl işlərini çəkir, yaradır, elə qalır o buçuq sökük evində.
Mən buna çox təəssüf edirəm. Həqiqətən çox təəssüf edirəm. Ürəyim parçalandı. Adamın qabiliyyətinə, bacarı, adamın övladları internet vasitəsilə onun əl işlərini Londona satır. Baxın. Yəni Londona sata bilir, alırlar oradan. Amma təəssüflər olsun ki, 2-3 iş əl işi yol gedəndə qırılıb, kimsə aparıb çatdıranda çox pis bir vəziyyətdə və təzədən üstünə qayıdıb və yenə də bu adam çətinlik içərisində də olsa yaşayır. Yaşayır, amma belə bir rəssam, bu onun başqa bir variantda işlədiyi rəsm əsərlərdir, amma adamın özünün mükəmməl başqa rəsm əsərləri var, əl qabiliyyəti var ki, bunu təəssüflər olsun ki, itibatdır, gedir artıq. Qazaxda, mən üzr istəyirəm, qoy indi dəqiqləşdirim. Hansı kəndə getmişdik biz Sevinç? Hansı, ucqar bir kənd idi, indi mən baxacam onu. Çaylı kəndində. Çaylı kəndində idi. Yəni, doğrudan da belə insanlarımızın itib batması həqiqətən də insanın ürəyinə ağrıdır. Çünki bəzən elə insanlar üzdə olur ki, yox da mənim, siz bunu dəfələrlə bizdən də gözəl bilirsiniz, hər biriniz gözəl bilirsiniz. Bəzən elə insanlar qabarır, ortaya çıxır, elə qabiliyyətlərini göstərir ki, adam məhətdə qalır ki, hansı ki, layiq olan, yəni o təvazökarlar, özünü belə deyək, çəkib kənarda saxlayan insanlar qalır kənarda, itibat olub gedirlər. Biz arzulamadıq ki, belə bir şeylər olsun. Əslində, bu proqramın mahiyyətində o da var. Hansı ki, o insanları biz çəkib üzə çıxartmaq istəyirik ki, onlar bizə lazımdırlar, amma biz onların qədrini bilmirik. Bilmirəm, etinasızlıqdan mı, ya onların səhlənkarlığından mı, ya nədən, bilmirəm. Amma bu adamın necə işlədiyinin şahidi olacaqsınız, təbii ki. İstəyirəm, dəvət edəyim, gəlsin studiyamıza. Nəcməddin bəy, xoş gəldiniz. Mən təşəkkür edirəm ki, gəldiniz. Bu kişini dilə tutub oradan bura gətirənə qədər mənimki mənə dəydi sözü var, ha? Yəni, o bir, belə bir an yaşadım. Əslində, gələ bilməməyinin də səbəbi vardı. Məyən, bəzən insanın arzuları imkanlarına biçilmir. Və yaxud da ki, imkanları arzularına biçilə bilmir. Nəcməddin bəy gözəl rəssamdır. Bu, onun... İndi görüntülər ekrana gəlsin, əziz tamaşaçılarımız da görsün, zəhmət olmasa. İndi mən göstərəcəyim onu sizə. Baxın ekranda, şamla işləyir. Şamla işləməyə bir başqa texnikadır. Hə, Nəcməddin bəy? Mikrofona zəhmət olmasa. Mən burada boya işlətmişdim. Burada boyadan istifadə olunmur. Şamın tüstüsü ilə... Əksərəndə fırça da istifadə olunmur. Əksər hallarda heç fırçadan belə istifadə etmir. Və necə oldu ki, bu ideyaya gəldiniz, bu fikrə gəldiniz, bu ilk kimi dünyada və yaxud da ki, Azərbaycanda, ümumiyyətlə, mənə maraqlıdır. Heç gördünüz mü öncə belə bir şeylər ki, görüb götürəsiniz, yoxsa beyninizə gəldi haradansa? Bunu mən görməmişəm heç bir yerdə, aslında. Əslində, o rəngsazların o qapının üzərində dekorativ ilə, çırı ilə his. Aha. Onu görmüşəm. O fikirləşdi ki, bunu... Yəni, rəssamlıq işinə gətirəm. Yəni, çox maraqlı ki, kətan yanmır o zaman, oxtəməm, yanmır. Tüstüsü gedir ona, baxın, necə görürsünüz? Hissi. Hissi ilə, yəni ya alovdur da, alovu tuturur, amma hissi ilə olur bunların hamısı. İlk olaraq kətana bunu eləyirsiniz, daha sonra rəngləyirsiniz üstündən, kraska ilə, hə? Əvvəlcə altını bərkidici çəkiləyir.
Kardona yekətənim. Böyle üstündən o tüstüylə. Tüstüylə istifadə edirsiniz? Deməli o altdakı rənglə barabar qurmaq. O qurganda həm bax, o... bu qədər fağırsan, Allahına qurban olum sənin. Bu qədər qabiliyyətin var, bacarığın var, bu qədər fağır, sakit. Niyə çəkilmisən kənara ki? Əslində çəkilməmişəm. Çəkilib kənardan baxıram. Çəkilib kənardan baxırsan. Rəssamların işidir də çəkilib kənardan baxmaq, seyr etmək. Doğrudan da mükəmməl işləri var Gülarə xanım. Yəni baxsanız ekranımıza gəlir. Şamı bu yaxınlardan tapdım. Aha. Şam. Neçə müddət olar təxminən Şamda? Hardasa da ilin əvvəlindən. Bu ilin əvvəlindən artıq Şamla işləməyə başladın. Hə, onu oğlun internetə yerləşdirdi bu əsərlərini. İnternetdə, bəli, yerləşdirdi. İnternetdə var və xaricdən hətta Londondan belə aldılar sənin əsərini. Demək olar, mütəxəssislər qiymətləndirir. Mütəxəssislər artıq rəy yazıblar, rəy də yazıblar, qiymətləndiriblər də. Ümumiyyətlə, rəssamlar ittifaqının üzvüsünüz də? Bəli, üzvüyəm rəssamlar. Aha. Heç burada sərgiləriniz falan düzənləndi mi? Və yaxud da ki, Qazaxda belə bir təşkil olundu mu? Qazaxda olub, fərdi sərgim olub. Aha. Bu fərdi sərgidən sizə bir şey gəlir mi, yoxsa yox? Belə də... Baxın, adam bundan sonra baxan, seyr eləyən insan niyə getsin rəssamlıq eləsin? Müğənniyə baxır, görür altında maşını var. Bir idmançıya baxır, görür altında 300 minlik, 200 minlik maşını var. Rəssama baxır, görür ki, heç nəyə yox. Allah özündədir. Neynəsin o zaman? Aktyora baxır, görür ki, hələ də kreditlə divan pulu, televizor pulu ödüyür. Günah özündədir. Günah özündə, doktor müəllim. Bəli. Niyə özündə, doktor müəllim? Bilirsiniz nətərdir, hər bir sənətdə olan, hər bir sənətkar, hər bir insan çalışan qədər öz işini realizə eləməyi də bacarmalıdır. Yox, əgər bu işlə bu məşğul ola bilmirsə, ən azından bu işi bilən bir, belə deyək, bir menecerlə işləməlidir. Aha. Bunun əvəzinə fikirləşməlidir, sərgi təşkil eləməlidir, məhsullarını indi deyir, oğlum internetə qoyubdur, realizə eləməlidir. Yəni, onu belə deyək, onu satmalıdır. Yəni, onu, mən burada oturmuşam, mən bilmirəm ki, Qazaxda belə bir insan var və belə şəkillər çəkir və yaxud və s. bıraxır. Yəni, özü bir təqdim eləməlidir, özünü bir təqdim eləməlidir ki, bugün bu vətəndaşlar tanısın və yaxud bu sahəni bilən insanlar tanısın. Məsəl üçün, bugün ATV-nin içərisində bir qaleriya var. Bəli. Orada müxtəlif rəssamların əsərləri asılır. Ha baxsan, məsəl üçün, müraciət eləyib deyibdim ki, məsələn, mənimki də orada olsun. Bəlkə kimisə xoşuna gələcək, bəlkə kimisə alacaq, bəlkə nəsə eləyəcək, axı eləmirlər. Yəni, özlərindən təşəbbüs gəlmədiyinə görədir. Özlərini təqdim eləmirlər. Aha. Bu Göyəzən dağıdır, bunu deyəsən bizə gətirmişdiniz, özüm deyim, heç olmasa. Bunu mənə gətirmişsiniz, bizə gətirmişsiniz. Mikrofona zəhmət olmasın. Qazağın simvoluna. Qazağın simvolu sayılan, simvollarından biri hesab olunan Göyəzən dağı Şamın hissi ilə çəkilib. Şamın hissi ilə çox təşəkkür edirəm, çox dəyərli hədiyyədir bizim üçün. Və eyni zamanda biz... bu nədir? Bu sizin kataloqunuzdur. Aha, mən burada istəyərdim ki, təqdim edən bizim ekspertlərimiz, qonaqlarımız baxsınlar ona. Zəhmət olmasa baxın, ötürün, görün nələr yaradıb adam. Həqiqətən də belə insanların qədrini bilməliyik. Amma bəzən insanlar var ki, onlar utanırlar, çəkinirlər üzə çıxmaqdan. Yəni, mükəmməldir, baxdınız. Çox yaxşıdır, çox gözəldir. Həqiqətən də bu insanların çəkinməyə, ondan sonra qırağa çəkilib öz işinə məşğul olmağa haqları yoxdur. Çünki əgər bu insana bu istedad verilibsə, onun borcudur ki, onu mənə göstərsin. Yoxsa ay mən çəkdim, burada gizlətdimlə deyil. Yəni bu istedad sizdə varsa, siz o istedadla bizi, öz əsərlərinizlə bizi qidalandırmalısınız. Mən bilirsiniz həm də hansı tərəfini deyirəm, Oktay mən başa düşdük. Bəlkə bunun səhvidir, onun yanlışı da var. Bəlkə biraz utancaqdır, çəkingəndir, rəssamların öz dünyası olur da bilirsiniz. Əsl sənət adamları utancaq olur, heç vaxt öz haqlarını tələb eləmirlər. Aha, amma gəlin... Yazırlar, yaradırlar, qıraqdan... Mən bunun başqa bir tərəfini söyləmək istəyirəm ki, bu rəsim əsərlərini alacaq insanlar varmı? Biz daha çox nəyə alırıq, nəyə pul veririk? Söhbət ondan gedir. Yəni, söhbət bundan gedir. Adamın ha bu özünü qabağa gətirdi, ha biz onu gətdik, çəkdik. Əslində, o cəmiyyətdə bəzi problemlər var ki, hansı ki, insanların meyli yoxdur belə şeylərə. Çox az hallarda olur ki, insanlar alsın. Kim burada evinə rəsim alıb asıbdır? Kim?
bir nəfər sizə pay veribdir. Asmısan mı sahibi, almamısan? Sən də almamsan, mən də almamışam. Gülara xanım da almayıbdır. Aldıq mı? Almadıq. Bizim evdə rəssim var, mənim böyük qardaşım rəssam. Yox, başa düşürəm. Yəni problem həm də bizdə, vətəndaşlarda var da. Bizim axı meylimiz yoxdur da. Təbii. Yəni bu kütləvi sənət deyil ki, hamı elini alsın. Amma mən indi dəqiq adını, familiyasını bilmirəm. Xaçmazda bir nəfərdə, mən səhv eləmirəmsə, Şəkidə var. Hansı ki, biri düyünə şəkil yığır. Biri isə döyməklə, yəni çiqanka deyilən bir şey var. Bəli, və onlar əməlli başlı, öz biznesləri var və artıq onlar çatdırıb bunu hazırlayıb sata bilmirlər. Yəni bu ola bilər, mən bir şey demirəm. Siz gözəl sənətkarsınız falan, bu sizin işiniz deyil. Amma bu məsələ ilə bağlı kimlərləsə məsləhətləşib və bu işi ona həvalə eləmək lazımdır. Yəni bütün dünyada, yəni bu belədir. Yəni bunu elədir. Hitlerin məsələsində necə, Şanım əm, siz onu kataloqu zəhmət olmasa kameraya göstərin də, açın, varaqlayın siz, hə, varaqlayın, qoy oradan göstərsinlər. Mən başa düşürəm, mən də razıyam, amma mən düşünürəm ki, biz də haradasa içimizdə, məsələn, nələrdəsə də stimul verməliyik də adama. İndi artıq veririk də, hə, biz gətirdik, təqdim elədik, indi dostunun hesabına gəlib, Məmmədin, kimin, Zaurun, kimisə hesabına gəldi, adam çıxdı bura. Yəni adamın hətta yol pulusu belə yoxdur ki, gəlsin. Bəli. Bu qədər yaradıcılığı olan bir insanın cibində yol pulusu yoxdur ki, adam gəlsin Bakıda nəyinisə göstərsin efirdə. Yəni söhbət bundan gedir həm də. Mən buna görə çox üzülürəm, çünki yaradıcı insanlar milyonlar peşində, milyonlar arxasınca qaçan insanlar olmurlar. Nadir hallarda ola bilər, o mükəmməl istedadı malik olan insanlar pulun dalınca az qaçarlar. Onlar üçün o emalatxana ən böyük malikanədir, düşünürəm ki. Kəbə də onlar üçün. Hə? Kəbə də onlar üçün, kəbə. Hə. Və mən istəyərdim ki, başqa bir bacarıqlı adam var. Bayaqdan anonsunu elədiyimiz insan var. Onu dəvət eləyim, gəlsin. Çox maraqlı adamdır, valla. Bilmirəm, biraz məni də çaşqınlıq içərisində saxladı, sözün açığı. Və yəni, heç bir təhsili, bu haqda bilgisi olmayan... Hoş geldin. Yox, hələ bir gözdə ginəm. Dayan, dayan. Qoy, gözdə qadanam, qoy yerimi bərkidim hələ. Dayan, dayan, tələsmə. Bu barədə bunun adam var ki, məsələn, oxuyar, texnikasını bilər nələrinsə. Sadəcə olaraq bu insan Qazaxda, kənd hansıdır, hansı kəndidir sizdə? Kösalar kəndində, kənddə, yəni... mən kənd demək dedikcə hamımız kənddən çıxıb gəlmişik, hamımız kənddə yaşamışıq. Yəni mən nəyisə aşağılamaq, endirmək qətiyyən bu fikirdə deyiləm. Sadəcə olaraq, yəni təhsili olmadan, oxumadan, bilmədən, bu işinlə peşəkarcasına maraqlanmadan bu işdə qeyri-peşəkar rekvizitlərlə, amatör deyirlər də, türkcə qeyri peşəkar məqamlarla özünü peşəkarcasına təqdim eləyə bilər adam. Və mən istəyərdim ki, həmin görüntüləri biz ekrana gətirək, ekranda baxın ki, nələr baş verdi və bir daha söylüyürəm, aha, gedirmi indi, gedir görüntülərimiz. Siz bunun ümumiyyətlə təhsilini mi almışsınız, yoxsa siz bunun məsələn nəyinlə, belə deyək də, bünövrədə nəyinlə məşğul olmuşsunuz ki, yəni bunun haqqında artıq sizin bilgiləriniz var. Yəni bunun üçün təhsil almaq lazımdır, yoxsa nə lazımdır? Ata vergisidir. Atanızdan gəlir. Atamın da bir əsgərlik yoldaşı, Onur gədi, o da, o belə ki, yəni orada bir o tenis şarı o vaxt məktəblərdə görürdük, tenis şarı oyuncunda gizlədiyi belə uşaqlar zaten. Yəni belə bir şeylər öyrənmişdi, sehrə daha da marağım artdı. Dərinliyinə, sehrin dərinliyində, məsələn, maddi cəhətcə ola biləcək, göstərə biləcəyim bir şeylər bunlardı. Elə bir şeylər var onların maddi cəhətcə. Yəni, mənəvi cəhətcə onlar hamısını bilirim, hazıram. Amma mənəvi cəhətcə elə bir şey lazımdır, onları düzəldib dünya üzərində göstərərəm, mən göstərərəm. Azərbaycanda David Hopper, məsələn, göstərtiklərin çoxu hamısı elektronik şıx-şıx gücləridir. Ondan da üstün bir şeylər başarıb göstərirəm. Sadəcə maddi cəhət lazımdır hamısına. Bütün bədənini boşalt. Ay sağ ol. Bütün bədənini boşalt.
Təsəvvür elə ki, gedib o qədər daş daşıyırsan, bütün bədən yorulubdur. Qıraqdan gələn hissiyyat heç bir şey yoxdur. Eşləşi qapıyı örtüm, külək bəri vurur. Neçə dəqiqə qalır təxminən belə? Az belə dəyəmə. Hə, dur. O. Bana bir tərini səkləyir. Nə hiss eləmişsən? Hamısı həzərində deyil, sadəcə onunla tərrədir. Heç bir şey. Gözünü yumanda nə hiss eləmişdin ya? Elə bir üçün heç bir şey yox idi. Elə bir yox idim burada. Burada yox idim? Yox idim. Bəs aylanda necə oldun? Amma biri də var ki, ümumiyyətlə, adam bunları bilmədən bunu eləməyə doğrudan mənə təəccüblü gəldi. Yəni ki, bu haqda sənin heç bir təhsilin falanın yoxdur da, necə etmək lazımdır? Mikrofona zəhmət olmasa asil. Xeyr, heç bir şey. Yoxdur. Bu haqda təhsil yoxdur. Sən onu necəsən, o fokusçular kimi belə yandıracaqsan? Hər kəsin əlində bir lopa görər, ancaq mən qeyri-adi bir şey göstərəcəm. Elə də. Buyurun. Yaxşı, bir dəqiqə, gözlə, çox yanacaq. Çalışaram, çox eləməyim. Üzü belə elə. Yaxşı. Bir dəqiqə. Üzü burdan bu tərəf eləcək, qadın alım. Yəni, mən... Yox, hələ gözlə, bir dəqiqə, gözlə, gözlə. Yəni, qeyri-adi nə olacaq ki bu? Mikrofonu niyə oturdun? Qeyri-adi nə olacaq ki? Mən bunu çox adamlarda görmüşəm. Hamısı, nə bilim, püskürdürlər, nə bilim, belə çıxardılır. Zahar məlim, qeyri-adi adamlar həmişə ağzından təbiətdə görmüşük ki, aloyu çıxardır. Aha. Lofiyi belə ağzında söndürür, çıxardır. Mən ancaq bunları çalışıb dişimlə yana-yana tutmağa çalışacağım. Necə yəni? Dişimlə bu yana-yana tutmağa çalışacağım. Çalışın görün, istəyə yaxın gələ bilirsiniz sələ biraz. Kimsə yaxın gələ bilərmi belə istəyə? Kimsə var mı aranızda istəyə yaxın gələ biləcək? Səni. Adam deyir ki, məni bağlayacaqsınız, öz ipimiz var, öz zəncirimiz var. Bağlayacaqsınız, hamısını biz aldıq, doğrudan biz aldıq. Dedi, nə tərsə siz bağlayın, stul gətirin təcili, arxadakı əşyaları gətirin. Və birazdan, əziz tamaşaçılarımız, bayaqdan anons etdiyim diskin görüntüləri ekranlarınıza gələcək. Ekrana yaxın əyləşin. Nə baş verdiyini burada görəcəksiniz. Adam, biz Qazağa getdik, Qazağın istedadları var. Sazı var, sözü var, dəyərli sənətkarları var və belə bir insanı da var. Dedik, onu da bir göstərək. Sazdan, sözdən hər zaman danışırıq, söhbət edirik və düşündük ki, onu da göstərək. Hanı o, zəncir falan? Bax, bunları biz almışıq. Gətirin, bağlayın bunu. Zəncirliyin bunu. Otur. Gəl bura, gətir bura. Gətir bura. Nə ilə bağlamalıdır? Yoxu, pərdən çəkəcək də, birinci səni bağlayaq, sonra pərdən çəkəcək də. Elə də öyü. Elə olmur, otur. Gətir bağlamı.
hər yerdən keçirə bilərik də zənciri. Mən sizə bir şey deməyəcəm, istədiyiniz kimi. Elə ayağın arasına, başının üstündən, qarnından, hər yerindən gətir. Mən onu elə doluyum ki, əmim oğludur. Qıfılı gətir. Baxşəliyevlərin əlindən hələ indiyənə kimi heç kim qutarmayıbdır. Oradan da qoy göstərsinlər. Yəni, sən saxla. Görə, dartılıqdır. Əlini çək, qoy göstərim, tamaşa çıxarırsın. Gətir iplə də bağlayaq. Ayaqlarını da açacaqsan. Gətir ayağını bağla. Bağla ayaqlarını, cüddə bağla. Cüddə bir yerə, yox, cüddə bir yerə. Hər stola birini bağlasın. Səni bura elə kəndiririk ki. Ulan, dostum. Bağla, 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 dola, dola, dola ayaqlarını. Elə qurur otumsan ki, elə bil biz burada heç nə eləmirik. Sən neçə saniyə açacaqsan bunu? Dola bədəninə hamısını. Gətir, burdan da gətir. Ver mənə onu. Valla burdan heç. David Copperfield-də çıxa bilməz. Hə? Yox, qardaşdan söz danışmısan, sözlə danışıqdan keçək. Sən burdan dünya dağılar. Belə mən... Di, çıx görüm burdan nətər çıxırsan. Qazaqda mənim başımı oynaşmışdın sən. Gəl elə bilirdin əlmə düşməyəsən. İndi gəl, deyir pərdənin altında eləyəcəm, çıxacam. Neçə saniyə veririk sənə? Bir dəqiqə. Hesablayırıq. Gözlüyün. Yəni, üzü tamaşaçılar tərəfdən bağlayaq da, arxa tərəf açıq qalır onsu da. Tamaşaçılar tərəfdən bağlayırıq. Tutun. Arxa kameranı göstərməyin, Sevinç. Və bir. Yox, yox, yox. Biraz qabağa gəlin. Qabağa gəlin. Qabağa gəlin. Aha, ayağı da bağlansın. Aha. Bir. Sayırıq. İki. Üç. Dörd. Beş. Altı. Yeddi. 8, 9, 10, 11, sayın da, 12, 13, möhkəm. Sahib. On sekiz saniye. Ha? Ha. Maraqlı oldu sizə yoxsa yox? Maraqlıdır. Bir dənə stul gətirin. Stul verin oradan. Qara stullardan bir dənəsinə verin. Adam da gəlsin bura. Gəlsin mi o adam? Gəl bura. Bir dənəsini də gətirin. Sənə eləyək mi? Buyur. Biraz tez, vaxtımız azdır.
Cib dəsmalı kimdə var? Cib dəsmalı kimdə var? Sahib varımdı ki, bir də. Bu nədir o? Hə, də cib dəsmalıdır. De, var, var, var. Bu bəsdir mi? Adam fokusçudur. Hipnoz. Fokusçudur. Və bunda mütəxəssisəm deyir. Nə edəcəyini indi görəcəksiniz. Qoyruq yerinə. Yəni, Qazaqda belə istedadlar da var. Stulları yığışdırırıq, həmən stulları yığışdırırıq. Qısa bir anonsumuz var. Bu anons bir neçə dəqiqədən sonra görəcəyiniz, bir neçə saniyədən sonra görəcəyiniz anonsun içərisində nələr varmış? Baxın, birazdan buradasınız və diskin söhbəti gedir bugün. Bəli. İllər öncə mən bu addımı atmaq istədim. Bu işi görmək çox böyük iradə, çox böyük güc tələb edir. Amma yoldaşım icazə vermədi. Hər insan buna razı ola bilməz. Hələ də mən vicdan əzabı çəkirəm. Xarici ölkələrdə görürəm, onlara çox-çox qiddə edirəm. Sabah bütün olanların hamısını açıb tökəcəm. Düşünürəm ki, mən belə addımı əgər indiyə dək atmamışamsa, heç vaxt ata bilmərəm. Mən istəyərdim ki, təkrar bu anons bir daha diqqətinizə gəlsin, əziz tamaşaçılar. Baxın. İllər öncə mən bu addımı atmaq istədim. Bu işi görmək çox böyük iradə, çox böyük güc tələb edir. Amma yoldaşım icazə vermədi. Hər insan buna razı ola bilməz. Hələ də mən vicdan əzabı çəkirəm. Xarici ölkələrdə görürəm, onlara çox-çox qiddə edirəm. Sabah bütün olanların hamısını açıb tökəcəm. Düşünürəm ki, mən belə addımı əgər indiyə dək atmamışamsa, heç vaxt ata bilmərəm. Tamaşaçılar, biləcəksiniz ki, bizimlə səndə nələr baş verəcək. Və mən istəyərdim ki, bir balaca Asiflə söhbət eləyək. Disk məsələsinə bir daha gəlirəm. Asif, götür mikrofonu zəhmət olmasa. Gətirin zəhmət olmasa bura diski. Asif. İndi elədiyində də, orada da elədin, məni çox təəccübləndirdi sözün açığı. Yəni, bununla, məsələn, bax, Türkiyədə falan belə böyük yarışmalar var. Məsələn, yetənəksizsiz kimi yarışma var. Ora heç getmək istədin mi, orada sərgiləmək istədin mi öz qabiliyyətini, bacarığını, ümumiyyətlə, yoxsa? Zahar müəllim, bir dəfə Acun Media Acuna dəvət olundu. Yəni, dost, qardaşlar göndərmişdi, ancaq getmədim. Hal-hazırda tamaşaçılar çoxlu mesaj yazır ki, biz inanmırıq. Hansısa tamaşaçıdan bir nəfər eləsin deyirlər. Yəni, inanmırıq deyəndə insan o vəziyyətdə qala bilərmi? Daş-daşdı qaldı, onun üstünə oturmaq olardımı? Yəni, burada bu boyda insan, bu boyda tamaşaçı oturub bunu gözü ilə görür. İndi bir nəfərin yazmağına ki, mən inanmıram. Bunda demək, biz hamımız burada yalan danışırıq. Yəni, baxın, burada nə qədər insanlar var. Nəyə? İnanılmayacaq nə vardı ki, hə? Əziz ekspertləriniz, buyurun, fikirlərinizi eşitmək istəyirəm. İnanılmazda heç bir şey yox idi. Hər şey göz qabağındır. Bu söhbət deyim, buna inanmaq lazımdır. Kişiyə də halal olsun. Heç bir göz qabağında, heç bir fırıldaq zat yox idi, halal olsun kişiyə. Kişiyə bir dənə sedaflor gətirin. Kişiyə bir dənə sedaflor gətirin. Baxdınız, baxın, real olaraq. Heç nə istəmirəm, düzünü deyil. Mən özü istəyirəm. Allah-u Teala fitri istedad verib oğlana.
Allah onu axıra qədər, axıra qədər bu işlərdə. Allah qorusun onu, gözümüzün qabağı. Əhsən, əhsən. Əhsən söylədilər. Hələ olsun, hələ olsun, gecəsiz. Doğru, qabiliyyətə mən sözüm yoxdur, qabiliyyət. Siz necə düşünürsünüz? Kimi Allah da bilməz, çünki göz qabağımıza gördü ki, oturdu üstünə, özü ağırlıq verdi. O mütləq düşməli idi yerə. Siz də, bax, burada bizim idmançı dostlarımız var da. O vəziyyətdə bərk qala bilərsinizmi? Gəl bura zəhmət olmasa. Yox, səndən istifadə eləməyəcək. Sadəcə olaraq mənə maraqlıdır ki, bax, qayış kimi oğlandı, mühafizəmizdir, özü də möhkəm də oğlandı. Elə vəziyyətdə üstündə bir yük saxlamaq mümkün olarmı? Stulları gətirin bura zəhmət olmasa. Hə? Yox, mənə maraqlıdır, onun təəssüratlarını da öyrənəcəm. Bizim mühafizədir. Elə vəziyyətdə ona heç nə eləməyəcək. Sadəcə olaraq mənə maraqlıdır ki, o elə qala bilərmi o vəziyyətdə? Gəl bura. Heç mən özüm də elə qala bilmərəm. O cürə qalmaq mümkün deyil axı. Yəni, nətər qalasan belə? Altıma bir stol gətirin, hə? Yox, apar bunu. Apar. Bunu biraz arxaya çək. Stolu ölçün. Biraz, yavaş-yavaş yıxılaram. Hə, otur. Ay Allah! Qulaq as! Gəl də gəl, rahat otur da. Qarnım üstündə oturlar. Görürüm, alınacaq yoxsa yox? Yox, bunu biraz aşağı çək. Ayağımı düz qoymamışam da, hə? Hə. Biraz arxaya çək. Belə idi də. Yavaş otur sən Allah. Mikrofon ver ona, mikrofon ver ona, mikrofon ver. Zor, yada gəlirsən, mənim sözlərimi kəsirdin. Yada gəlir. İndi mən qələt eləyərəm. Mən heç vaxt... Sənin yadaya gəlirsən, mən qələt eləyərəm. Mən heç vaxt sənin sözünü kəsməmişəm. Belə hoppam oturmadım. Dinən ki, bir də eləməyəcəm. Bir də eləməyəcəm. Yaxşı da otur, razıyam. Yox, sadəcə ona mənə maraqlıdır, göm saxlamaq olur adamı. Nə saxlaya bilərsən, sən basarsan, yıxılarsan. Hə, düzdür. Belə dayana bilmirəm. Yox, adam doğrudan da belə bərkidi qaldı adam və sonra ayıldı. Götürün, götürün. Hə? Ümumiyyətlə, onun təhlükəsi var mı? Ümumiyyətlə, bax, indi göstərdiyiniz... Çoxdur, bəli, çoxdur. Aha, Qazaqda bir qızla elədin onu, o əməlli başda özündən getdi, sonra biraz özünə qayıtmağı çətin oldu. Bax, məsələn, sudruqa xəstəliyi var, sudruqa. Eyni məqamda aynı tutduğu kimi bütün bədənin vətər damarlarında sudruğa kimi tutulur. Ancaq beyin fəaliyyəti işləyir, zarur məlum. Aha. Damarlar sudruğa olur sadəcə. Hiss eləmir, oturuşunu hiss eləmir, bədən hissiyyəti yoxdur. Gərək beyin bədən hiss eləməz, onda sən ağırlığı hiss eləməzsin. İnsan o vəziyyətdə neçə saniyə qala bilər? Haradasa da bir dəqiqədən az müddətə. Çox saxlasan sudruğa olar. Mən dili qatlanarım, əlim, bax, belə o pis vəziyyətə düşür. Aha, bax, hal-hazırda gördüyümüz görüntüdə bu qızcığazla olan bu proses... O az qaldı, onun döyüntüsündə mən hiss eləmişdim ki. Onun döyüntüsündən hiss elədim ki, o... Hətta ən kiçik yaşlı bir adamı da deyir, bunu belə eləyib, üzərində o çəkinə ağırlığı qoymaq mümkündür. Yəni, lap böyük adamları kənara qoyaqdır, yəni kiçik yaşlı adamlarla da bunu eləmək mümkündür. Adamın sadəcə olaraq məsələ nədir? Adamda yenə maddiyyət məsələsidir. Yəni, təsəvvür eləyin ki, bu az məvaciblə, pulla, məvacib deməyək, az qazancla. Əgər bunları, hə, Oktay müəllim, düzəldə bilirsə, düzüb qoşa bilirsə, görün bunun o imkanları olsa, bir menecer bayaq söylədiniz kimi ona pul yatırtsa və onun üçün doğrudan da gözəl nələrsə hazırlansa, həqiqətən demirəm devir, Copperfield və yaxud da ki, hansısa dünya çapında olan... Bəs yetənək sizə dəvət ediblər və təşkil ediblər ki, getsin özünü orada göstərsin, nə idi səbəbi? Getmədim, səbəbi odur, Azərbaycana getmədim. Ged özünü göstər, təqdim elə, gəl də. Mənim, bilirsiniz, evlat, ailə... Nə adiyyatı var? Adiyyatı çox zarım. Bir aydır da, bir aydır. Kənd yerində biraz çətin yaşayış çətindir. Buyurun, Şanlı mən. Mən istəyirəm Oktay müəllimdən xırda bir mübahisə eləyim. Mübahisə deyil. Buyurun, buyurun. Ayıqdar, sənə o rəssam kiməsə oxşadmırsan ki? Oxşadıram, yoxsa? Oxşadırsan. Çünki Azərbaycanın bir nömrəli, ən çox sevdiyim aktyorlarından biri var. Hamı deyir ki, Oktayın atası. Onun üzü qədər təmkinli, utancaq, heç vaxt qapıları döyməyən, bir daha bir Əliyev. Yox, kimi hansı baxdı? Xasiyyətcə. Xasiyyətcə. Lofca. Doğrudan da. Və hamı deyir Oktayın atası, amma Oktayla Şamil Süleymanlı və hamımızın ona çatmasına o sənətçi. Günah Oktay, günah Oktay müəllimdədir. Yox, məsələ ondadır ki, elə insanlar... Millətin hamısını çəkdi seriallara, filmlərə, atası ilə anası qaldı qıraqda. Yox, ömründə gəlməzlər, onlar gəlməzlər, evinin içində də disə gəlməzlər, onlar özlərin gücün bilər. Və belə adamları biz axtarıb tapmalıyıq.
Menecerlər axtarıb tapıb. Gedib axtarıb gətirəm. İndi bundan sonra başqa verilişdə dəvət eləsin. Bəli. Çağırsın. Səhər Yusif çağırsın. Sonra Nisə xanım çağırsın. Sonra nə bilim İlqar çağırsın verilişinə. Başqa kanallar çağırsın. Təqdim eləsinlər. Bezdik. Mən bəzən bir dəfə dedim bu eyni sifətli, eyni simalı müğənniləri görməkdən lap elə aparıcılarımız da sənət adamlarını da dəyər verək də. İnan ki yaralı. Mən gətirdim, göstərdim. ATV təqdim elədi. İndi siz götürün, təqdim eləyin. Çıxardın, daha başqa şeylər göstərsinlər və populyarlaşsınlar. Eyni simaları nə qədər görmək olar? Bax, bunları çıxardın da. Nə qədər eyni insanlara baxmaq olar? Qısa bir anonsumuz var, o anonsu görəcəyik. Aha, anonsdan sonra disk gəlir studiyamıza. Və mən söyləyəcəm ki, bu disk kimə görə gəlib bura? İllər öncə mən bu addım atmaq istədim. Bu işi görmək çox böyük iradə, çox böyük güc tələb edir. Amma yoldaşım icazə vermədi. Hər insan buna razı ola bilməz. Hələ də mən vicdan əzabı çəkirəm. Xarici ölkələrdə görürəm, onlara çox-çox qiddə edirəm. Sabah bütün olanların hamısını açıb tökəcəm. Düşünürəm ki, mən belə addımı əgər indiyə dək atmamışamsa, heç vaxt ata bilmərəm. Və hazırlıqsız gəldi, söylədi. Hazırlıqsız gəlməyinə rəğmən, amma burada bacardın o şeyləri, gətirdinmi? Və hazırdımı material kompüterdə? Təşəkkür edirəm hamınıza gəldiyiniz üçün. Nə yaxşı ki varsınız, nə yaxşı ki sizə bizimlə sən deyə bildik. Və biz hər zaman sizin qulluğunuzda... Çox sağ olun. ATV kanalı, mən yox ha, bizimlə sən proqramı ATV-nin bir məhsuludur. ATV kanalının iradəsidir bu, işidir, addımıdır. ATV kanalı hər zaman sizin yanınızdadır. Qapılarımız hər zaman üzünüzə açıqdır. Zahir bəy, ATV kanalı rəhbərliyinə, sizə, müzürlər heyətinə, hər kəsə dərin təşəkkür. Təşəkkürümü bildirirəm. Təşəkkür edirik. Çox sağ olsun. Alqışlarla yola salırıq. Alqışlarla yola salırıq. Buyurun. Qazaqlı sahib. Gəldi, çıxdıq əsas məsələyə. O məsələyə ki... Bu disk. Bu disk qabları ömür boyu belə olur da. Adamı həm işə pərt eləyirlər cəmatın içində. Gümrü kəsir. Bu diskin içində olan materiallar sizə aiddir. Və... onun içərisində elə bir material var ki... Həqiqətən də bugün burada göstərilsə, göstəriləcək və göstərilsə, mən əminəm ki, hal-bahal olacaqsınız. Həqiqətən də hal-bahal olacaqsınız, hə?